Avropa İttifaqı Azərbaycanda həm hökumət, həm də vətəndaş cəmiyyətinə qrant verən ən böyük xarici donordur. Azərbaycan müstəqilliyi qazandıqdan sonra 500 milyon manat, 2007-2015-ci illərdə isə 179 milyon avro məbləğində vəsait ayrılmışdır. Avropa İttifaqının Azərbaycana yardım göstərməsi üçün istifadə etdiyi ən əsas vasitələr büdcə yardımı, twinning və vətəndaş cəmiyyəti təşkilatlarına verilən qrantlardır. Bu müddətdə Avropa İttifaqının göstərdiyi yardım ölkə iqtisadiyyatının inkişafına, institusional və tənzimləyici islahatların aparılmasına və onun demokratik qurumlarının möhkəmləndirilməsinə yönəlmişdir. Yardımın göstərildiyi üç əsas sahə, regionların və kənd yerlərinin inkişafı, ədliyyə islahatları və təhsildir. We are very proud of from the European Union that we have been already from the beginning a partner to Azerbaijan in its reform efforts. Both the European Union and Azerbaijan sees that the closer we get to each other, the more benefits we see in exchanging information, in exchanging best practices. And this is, of course, something that we want to see developed over time. Azərbaycan Respublikası ilə Avropa İttifaqı müxtəlif proqramlar çərçivəsində əməkdaşlıq edir. Bu proqramlardan biri də büdcəyə dəstək alətidir. Büdcəyə dəstək aləti çərçivəsində imzalanmış sazişlərə uyğun olaraq enerji, ədliyyə, ərzaq təhlükəsizliyi və kənd yerlərinin inkişafı proqramları həyata keçirilir. Bu proqramlardan artıq üçü başa çatmışdır və bu sahədə həyata keçirdiyimiz əməkdaşlığı uğurlu hesab etmək olar. Avropa İttifaqının Azərbaycandakı nümayəndəliyi ədliyyə islahatlarına yardım proqramını çox müsbət qiymətləndirir. Ədliyyə Nazirliyi və digər qurumlar proqramın icrası zamanı öhdəlik götürmüş və əməkdaşlıq etmiş, proqramın uğuru naminə böyük cəhdlər göstərmişlər. Proqramın Nazirlikdə proqramlaşdırma prosesinin təkmilləşdirilməsi, Ədliyyə Akademiyasının inkişafına yardımın göstərilməsi və penitensiar sistemdə məhbuslar üçün şəraitin yaxşılaşdırılması kimi bəzi institusional təsirləri olmuşdur. Bu, həm də Ədliyyə Nazirliyi ilə siyasi dialoqun möhkəmləndirilməsi və onun dərinləşdirilməsi üçün Avropa İttifaqına imkan yaratmışdır. Regional ədliyyə bölmələrinin hər birində hüquq kitabxanaları açılmışdır ki, burada 1800-dən artıq kitab saxlanılır. Bir sıra təlim proqramları keçirilmişdir. 2012-2013-cü tədris ilində Ədliyyə Akademiyası hakimlər üçün 1784 saat təlim keçmiş, 246 hakim təlimdə iştirak etmişdir. Növbəti islahatlar zamanı 10 penitensiar müəssisə müasirləşdirilmiş və 8 müəssisə yeni avadanlıqla təchiz edilmişdir. We were working in several lines. We were working in improving the program inside of the ministry, in contributing to the development of the Academy of Justice, in the improvement of conditions of inmates in the penitentiary service, and in improving the relation between the central service of the ministry and the regional justice divisions. Görülən işlər çərçivəsində regional ədliyyə şöbələrinin Xaçmaz və İmişli rayonlarında müasir infrastruktura və İKT-lərin istifadəsi üçün hər cür şəraitlə təmin olunmuş müasir inzibati binalar istifadəyə verilmişdir. Hüquqi maarifləndirmə sahəsində əhalinin məlumatlandırılması istiqamətində işlər aparılmışdır. Penitensiar infrastrukturun müasirləşdirilməsi istiqamətində vahid məlumat bazanın yaradılması, eyni zamanda Ədliyyə Nazirliyinin tibb sahəsində əhatə edən tədbirlər öz həyatına burada həyata keçirilmişdir. Bununla yanaşı, Ədliyyə Akademiyasında təmənnasız hüquqi yardım xidməti göstərən hüquqi klinika öz fəaliyyətinə başlamışdır. Müasir elektron kitabxana yaradılmışdır, müvafiq server quraşdırılmışdır. But the most important effect, I would say, has been allowing the European Union to consolidate and to deepen the policy dialogue with the Ministry of Justice. I think the important thing of this operation is that this is not a normal project. A normal project, we have money, we have activities, we have results. Here we had big objectives. We had a good dialogue with the authorities on the sector, be it agriculture or be it justice, but also on public financial management. And I think a lot of movement have been made to improve public financial management in Azerbaijan. I think this is one of the key results of this project. Very many people-to-people contacts that has grown over time with an increased number of visits from the European Union to Azerbaijan and the opposite.
And I think we have laid a foundation for that with our support to reforms and modernization in Azerbaijan.